Bakı şəhər halqasına xoş gəlmisiniz. Hal-hazırda biz üzərinə müvəqqəti asfalt çəkilmiş qəmbər daşlı küçələrdən birində dayanmışıq. Bütün trek boyunca olduğu kimi, buradakı yol örtüyü də Beynəlxalq Avtomobil Federasiyası standartlarına cavab verir. Qəmbər daşlara zərər vermədən, asfalt qatının çəkilməsi ilə əlaqədar aparılan araşdırmalar bir neçə ay davam etdi və nəticədə qənaətbəxş həll yolu tapıldı. Belə ki, asfalt qatı ilə örtüləcək qəmbər daşlı yolları yarışdan sonra əvvəlki vəziyyətinə qaytarmaq mümkün olacaq. Öncə qəmbər daşların üzərinə qum töküləcək və bu qoruyucu qatın qalınlığı 5 cm olacaq. Daha sonra bunun üzərinə 3 qat asfalt çəkildi. Asfalt qatlarının arasına da torlar yerləşdiriləcək. Bu örtüyün ümumi qalınlığı təqribən 30 cm təşkil edəcək.